Ukrayna Silahlı Qüvvələri Lugansk vilayətinin Kremennaya şəhərini Rusiya işğalından azad edib. Muğan TV xəbər verir ki, bu barədə Union məlumat yayıb. Lakin rəsmi mənbələr hələlik informasiyanı təsdiqləməyib. Ukrayna Prezident Ofisinin rəhbəri Andrey Yermak isə Telegram kanalında əhalini səbirli olmağa çağırıb. Qeyd edək ki, Rusiya ordusu 2022-ci ilin aprel ayında Kremennaya şəhərini işğal edib.